Bugünkü davam edən aksiyalar sizcə pik həddə gəlib çata bilərmi? Çünki yəni gündən günə artır sıraları və İrəvana doğru 2 gün sonra çatacaqlar. Söhbət keşişlərin də, digər başqalarının da qoşulduğu aksiyadan gedir. Sizcə təhlükəli vəziyyət alırmı İlxan bəy? Radikal müxalifət və kilsə Paşinyan 2018-ci ildəki siyasi yürüyüşünü yamsılamağa, təkrarlamağa çalışdı. Əslində Paşinyan da bu üsulla o zaman hakimiyyətə gəldi. Uzaq əyalətlərdən yürüyüşə başladı, çininə əl çantasını qoydu və tərəfdarlar yürüyüşə başladı. Amma onun ətrafında minlərlə, on minlərlə adam yığışıb qaldı. İrəvana çatanda da izdihamlı bir miting keçirdi. Daha sonra Sarkisyan istifa vermək məcburiyyətində qaldı və Paşinyan yeni qurduğu partiyada qələbə qazandı. İndi müxalifət, radikallar və kilsə Paşinyanın keçdiyi yolu təkrarlamağa çalışır. Amma fərq, böyük bir fərq var. Yenə də təkrar, Paşinyan ardınca on minlərlə insan getdi. Miting izdihamlı oldu. İndiki yürüyüşdə nə qədər adam var? Mən şəkillərə baxdım. Yəni orada min nəfərə yaxın adamın olmadığı bəlli deyil. Hələ min nəfər də çoxdur. Bir keşiş qabaqda gedir. Dünən də Alen Simonyan Ermənistan parlamenti sədri maraqlı bir ifadə söylədi ki, bu kilisə ünvanına, yəni Ermənistan dünyəvi dövlətdir. Kilisə hakimiyyətə nəyəsə diktə edəmək. Ona görə bu yürüyüşün uğur qazanacağını zənn etmirəm. Uğur qazansaydılar radikallar və kilisə, ikinci Qarabağ müharibəsində Paşinyan ağır məğlubiyyətindən sonra uğur qazanmaq üçün mümbit bir zəmin var. İstifadə edə bildilər, gücləri çatmadı. Bir ay küçələrdə miting, küçə yürüyüşləri təşkil etdilər İrəvanda. Yəni, İzdiham yığa bilmədilər, Paşinyanı devrənmədilər, Paşinyan yeni seçdiyini bir yerdə qələbə çaldı. O zaman bu alınmadsa, indi niyə alınsın? Tək ona görəmi ki, sərhəd müəyyənləşir və sərhədin müəyyənləşməsində Simonyan və Paşinyan yəni cəmiyyətə aydın izah edirlər ki, Ermənistan sərhədləri müəyyənləşir. Bunun nəfisdir ki, ilk dəfə Azərbaycanla Ermənistan arasında sərhədlər müəyyənləşir, dirəklər bağlanır. Hə, erməni radikalları kilsə iddia edir ki, güya bu zaman güzəştə gedirlər. İndi özünüz demirdiniz, Almatı bəyanatına istinadən sərhədlər müəyyənləşməlidir. İlkin müəyyənləşmə məhz Almatı bəyanatına uyğun həyata keçirilir və bu da sizin Almatı bəyanatınız. Yəni, Alen Simonyan da dünənki çıxışında bir maraqlı tərəfdə var ki, yaxşı deyir, bunlara etiraz edirlər. Təklifləri nədir? Azərbaycanla yenidən müharibəyə başlayaq. Həqiqətən. Etiraz edirsiniz. Təklifiniz nədir? Yəni, Paşinyanı devirdiniz. Prosesi dayandırmaq mı istəyirsiniz? Dayanan kimi müharibə başlayacaq və yenə məğlub olacaq. Ona görə bu cür açıqlamalarla Paşinyan və Simonyan erməni cəmiyyətinin əksər hissəsini öz tərəflərində tutmağı bacarırlar. Ermənistanda növbəti parlament sessiyası 2026-cı ildə keçiriləcək. Simonyan onda da arxayındı ki, dedi, gəlin, bugün də keçirir, yenə də qələbə çalışır. Həqiqətən də sorğuları da göstərir ki, Paşinyan reytingi nisbətən aşağı düşsə də, amma yenə də lider mövqeyindədir. Radikallara hələ heç kim dəstək vermir aşağı səbəblərə görə ki, erməni cəmiyyəti də müharibə istəmir. Yəni, bu yürüyüş indi İrəvanda gəlib bitməlidir. Daha tutam ki, 3000 nəfəri bir, 5000 nəfəri bir mitingdə keçirdilər. Hə, sonra dağılışacaqlar sonra evlərinə də, necə ki, keçən dəfə dağılışdılar və o qədər taqətsiz duruma düşdülər ki, müxalifətin bütün liderləri artıq indi heç ortada yoxdur. Bu yürüyüşə də çoxları heç qatılmayıb. Yəni, kənardan ola bilsin dəstək verilir, amma onların da artıq taqəti dağılır. İndi bir dənə keşişi qabağa salıblar. O keşiş də özünü biabır eləyəcək. Gəlib İrəvana çatacaq, bir miting təşkil edir. Bir 5 gün deyəlim ki, hətta çadırlarda İrəvanda qalır. Hə, sonra bu miting 100 minə çevrilməyəndən sonra bunun nə əhəmiyyəti olacaq? Ona görə də Paşinyan özünə arxayındır. Yəni, öldürməsələr, devirməsələr, hərbi çevrilik olmasa, Paşinyan elə bir təhlükə yox. Və yenə də ilkin sizə sualca qayıtdıqda ki, Putinlə məsələləri müzakirə edəcək. Bəli, yəni, müzakirə edəcək, amma o deməkdə heç bütün müzakirə etdiyi məsələlər həllini tapacaq.